hər bir üzdə olan insan, istər müğənni, istər prodüser, bəstəkar, jurnalist, aparıcı, ictimai qınağın özünə bir örnək götürməlidir. Məsəl üçün, mənim Instagram səhifəmdə, yəni bilirsiniz ki, Instagram axır vaxtlar başqa sosial şəbəkələrdən çox aktiv olduğuna görə, orada bir də görürsün, mən bir şəkil paylaşıram. Məsəl üçün, mənə yazdılar ki, mən sən bu şəkili yaraşdırmıram, bunu silginə, Tolik bu hərəkəti düz eləmədin, bunu eləmədin. Onların fikri mənim üçün çox önəmli olur. Bilirsiniz, niyə? Çünki onlar məni tanımırlar. Onlar məni ya ekran arxasından tanıyırlar, ya da adımı eşidiblər. Onlar məni görmək istədikləri kimi mənə yazırlar. Onlar istəmirlər məni qalmaqallı görsünlər. Onlar istəmirlər məni acıdil görsünlər. Ona görə də insan gəlib ictimai qınağa diqqət eləsin. Çünki bugünkü günü biz bu ictimaiyyətə görə, mən bugün Tolika. Şəxsi həyata qarışanda məncə düz deyil. Baxın, biz əgər müğənnilərdən danışaqın. Bir müğənni ailə qurur və 5 aydan sonra boşanır. Bu bizim, mənim də ailəmdə olur, hər kəs də var. Qohumlarımızda da olur. Amma bunları heç kim ictimai qınaq eləmir. Amma bir müğənni, ya da bir tanınmış sima, bir futbolcu ailəsində problem olursa, ayrılırsa, bəs salam, bunu gətirirlər nəyə? Qız müğənnisidirsə, deməli, özünə başqa bir sevgili tapıb. Ay, nə bilim, nə olub? Bunu başlayırlar pis qınaq eləməyə. Mən buna qarşıyam. İnsanlar tanımadığı bir də görürsün şəxsi o qədər ifrat dərəcədə təhqir eləyirlər ki, məni məsəl üçün olub, o qədər pis şeylər yazırlar mənimlə ki, baxıram ki, bu insan məni heç tanımır. O qınağa qarşıyam. O qınağı eləmək olmaz. Amma yaxşı tərəfdən qınaq eləmək olar. Məsəl üçün, qınaq eləyirlər ki, müğənnilər niyə xeyriyyə işlərlə məşğul olmurlar, müğənnilər niyə gedib kasıblara əl tutmurlar, yaxşıdır, düzdə qınaq eləyirlər. Müğənnilər çıxıb efirdə deməməlidir ki, mənim 3000 manatlıq ayaqqabım var, müğənnilər çıxıb deməməlidir ki, mənim 10.000'lik çantam var, bunu müğənnilər deyə bilməz. Çünki bizim evdə oturan bacılarımız var, konservatoriyada oxuyan müğənnilər var. Deyirlər ki, biz niyə gedib bu qədər ali təhsil alırıq ki, biz konservatoriyada oxuyacaq, biz heç bilmirik, populyar olacaq. Amma bunun heç səsi yoxdur, bu heç 7 not bilmir, nədir? Bu gəlir bugünkü gün, deyir ki, mənim 10.000'lik çantam var və bunu mən səsimlə qazanmışam, amma səsi də heç yoxdur. Kamera qarşısındayam, məni 9 milyon Azərbaycanlı izləyəcək. Mən burada mələk vidnəyim, amma kamera sönəndən sonra mən şeytan cildini alım. Onu bunu bir şəkil çəkdirmək istəyirlər. Ged buradan, axranla gəzirlər. Biz Azərbaycandayıq. Kimə lazımsınız Azərbaycanda? Müğənnilər, xalqa lazımsınız da. Kimə görə oxuyursunuz? Bu Azərbaycana görə. Onların toyuna gedib oxuyursunuz. Hələ onlar ailəsinin içində sizə dəvət edir. Onların ailəsinin içinə siz axranlarla gedirsiniz. Onlar həm sizə pul verirlər, həm sizə çağırırlar balasının məclisi, həm onlara deyir ki, gəlib yaxın durmayın, mənə şəkil çəkdirməyin. Bax, bunu mən qınaq edirəm. Mən də məsəl üçün istəmişəm boynumun altında görürsünüz, onu əməliyyat elətdirim. Məsəl üçün, ya da burnumu eləmirəm ki, deyəcək, getdi özünə plastik əməliyyat elədi. Hadıcı bir yürü müğənni geri saç əkdirir, bunu qınaq edirlər. Bir az çalışırım, suyu da üfrə-üfrə içim, axır bu illərdir. Qorxuram ictimai qınaqdan, çünki çox müğənnilərimiz pis hərəkətlərinin qurbanı olublar və insanların gözlərindən düşüblər.